kimi doğuşdan sonra 6-8 həftə ərzində uşaqlıq yolunun yığılması, bərpası prosesi başa çatır. Bəzi hallarda təkrar doğuşlardan sonra bu prosesin nəticəsində uşaqlıq yolunun sallanması aşkar olunur. Xanımlar müraciət eləyəndə şikayətləri cinsi əlaqə zamanı, onlarda yaranan narahatçılıq, hava qabarcığın əmələ gəlməsi, libidonun aşağı düşməsi, onların cinsi partnyorların cinsi prosesdə narazı qalması səbəbi ilə müraciət olurlar və müraciət zamanı biz aşkar edirik ki, uşaqlığın ön və arxa divarın sallanması müşahidə olunur. Əlbəttə ki, bu sallanma estetik cəhətdən və öncə dediyimiz şikayətlərdən də əlavə başqa bir problemlər yarada bilər. Xanımlarda defikasiya aktının pozulması, uzun müddətli qəbizlik, defikasiya aktı zamanı qadınların özlərinə arxa divara basılma ilə kömək etməsi kimi şikayətlərlə müraciət edirlər. Əgər ön divarın sallanması varsa, əlbəttə ki, burada sidik qaçırma problemi də aşkar olunur. Müayinə zamanı, əgər bunlar aşkar olmazsa, əlbəttə ki, burada xanımlar tez-tez başqa bir vasitələrə müraciət edirlər ki, uşaqlıq yolunun daralması üçün preparatlar var, gellər var, şamlar var. Maalesef ki, bunlar uzun müddətli olmur, bunlar effektsiz olur və hətta yanaşı gedən bir problemlərə gətirib çıxardırlar. Bu da qadınlarda vulva kandidoz, kandidoz və s. bir problemlərlə rastlaşırlar. Vagina plastika əməliyyatı uşaqlıq yolunun daralması ilə yanaşı divarların bərpasını icra edən bir əməliyyatdır. Bu əməliyyat zamanı ümumiyyətcə artıq genişlənmiş toxumalar kəsilib çıxarılır və plastik tikişlərlə divar bərpa olunur. Əməliyyatın gedişatı 40 dəqiqə, 1 saat ərzində olur. Əməliyyat final anesteziya altında olur. Xəstə bir gün klinikada qalır və səhərisi gün artıq öz həyatına qayıda bilər və sağalma prosesi 4-6 həftə ərzində tam başa çatır. Sadəcə bu əməliyyatdan sonra, vagina plastika əməliyyatından sonra qadınlarımız əlbəttə ki, normal fizioloji doğuma müraciət edə bilməzlər və özlərini ağır fiziki yük qaldırmadan qorunmaları məsləhətdir.